Salam dostlar, kanalıma xoş gəldiniz. Bu gün sizlerle bir yerdə müqavimətləri öyrənəcəyik. Videomuz video seriyamızın davamı olaraq komponentlərə keçdik və ilk komponentimiz də müqavimətdir. Məncə elə ən təməl komponentlərdən biri və ən sadə komponentlərdən biri də elə müqavimətdir. Onun üçün müqavimətdən başlamaq elə işin ən yaxşısıdır. İlk öncə müqavimətlərin rəng kodlarından danışaq və hesablanmasından danışaq. Çünki hesablanmağı burada mütləqdir. Elə bir çətin bir şey də deyil. Bu dəqiqə deyəcəm və rahatlıqla əminəm ki, anlayacaqsınız. Əgər həqiqətən marağınız varsa. Düzdür, siz multimetrdən də müqavimətləri ölçə bilərsiniz amma bir çox müqavimətlərin arasında, yəni istədiyiniz müqaviməti tapmağınız üçün ən rahatı məncə rəng kodlarını bilməyinizdir. Ən azından biraz şifahi olsa da qoyaq. İlkincə deyək ki, trancın tranc e, deyirəm, ağz alışqanlığıdır çünki belə ürgənmişəm və müqavimət deməyə e, çəalışıram. E, ona görə üzrünüzsəyin. İlkincə müqavimətimizin üzərində 4 e, 4 ədəd rəng kodu var və bu 4 ədədin axırıncısı e, müqavimətin xəta dəyəridir. Yəni qızılı, gümüşü və bəzən də çox az rəstinizə gələcək bir rəngsiz dəyər olur. Bura xəta dəyəridir. Yəni plus, minus, faiz işarəsi ilə göstərmişəm. Birazdan rəng kodlarına dəyləndə siz biləcəksiniz ki, ə, xəta dəyəri ə, neçə faiz olur. Və ilk üç rəng isə bizim müqavimətimizin neçə ohm olduğunu təyin etməmiz üçündür. İlk birincisi birbaşa olaraq yazılır. Məsələn, dəyər nədirsə birbaşa olaraq həmin dəyərdə yazılır. İkincisi də Yenə dəyər nədsə birbaşa yazılır birinci dəyərin arxasında. Üçüncü ə, dəyərimiz isə necsədirsə o qədər də sıfır yazılır. Məsələn, bizim rəng kodlarımızda 4-ə tuş gəlirsə 4 ədəd də sıfır yazmalıyıq. 3-ə tuş gəlirsə 3 ədəd sıfır yazmalıyıq birinci və ikinci dəyərimizin arxasında. Və burada gördüyünüz kimi 100 kallıq bir müqavimətimiz var. 100K-nı bəs necə hesablayacağıq? İlk e, görürəm burada e, birinci dəyərimiz e, palit rəngidir. Palit ikinci dəyərimiz isə e, qara rəngdir. Və üçüncü dəyərimiz isə e, sarı rəngdir. Və bu e, dəyərləri də rənç e, mən burada telefondan baxıram sizə burada rəng kodunu qoyuram. Siz oradan da məndə birlikdə hesablaya bilərsiniz. İlk ə, rəng kodumuzda baxırıq. Palet rəng 1-ə tuş gəlir. 1-imizi yazırıq bir baş olaraq. İkinci qara rəng 0-a tuş gəlir. Görürsünüz, qara rəngin ə, qabağında 0 yazılıb. Və üçüncü dəyər isə sarıdır. Sarı olduğu üçün də sarının da rəng kodunda 4-ə tuş gəlir və 4 ədəd 0 yazırıq. Arxa-arxaya. Və bunu e, yanda rəqəmə tökərkən e, 1 0 4 ədəddə birinci sıfırın arxasında 0 yazırıq. Və bu neçədir? E, son minliklərimizi çıxarırıq, qabaqda 100 qalır. E, 100 min, yəni 100 min oxum e, 100-a bərabərdir. Demək ki Burada 100 k-nı tapdıq. İndi başqa bir e, müqaviməti rəng kodlarına görə hesablayaq. 1-2 e, dənə belə praktiki iş eləyək ki, sizin də beyninizə rahat hopsun. Və burada 220 ohmluq bir müqavimətimiz var. 220 ohm e, rəng kodlarını e, yenə də yazıram. 1-ci qırmızıdır. 2-ci yenə qırmızı. Üçüncü isə e, belə görürəm ki, palit rəngidir. Və e, dördüncü ədəd e, rəngimiz isə qızılıdır. Və dördüncü rəngimizi rəng kodunda baxırıq. Qızılı rəng e, gördüyünüz kimi e, 0.5 e, 0.5 deyil, hətta 5 e, faizi yazılıb. Demək ki, bu müqavimətimizin xəta payı 5%dir. Yəni ki, 100 ohmluq bir müqavimətdə həm 95 ohm ola bilər, həm də ki ə, 105 ohm ola bilər. Yəni 105 ilə 95-in arasında istənilən dəyərlər ola bilər. Hətta biraz çox da ola bilər, məsələn, 94 falan da ola bilər. Yenə də ə, təxmini yazılmış yenə də dəyərdir bu xəta payı. Amma demişcəm məsələn deyən Gümüşü rəngin arxasında 10% yazılıb. Yəni ki, 100 ohm luq müqavimətdə həm 90 ohm ola bilər, həm də ki 110 ohm ola bilər. 1-ci dəyərimiz dedik ki, qırmızıdır. Qırmızının rəng kodu 2-dir. Və 2-ci dəyərimiz yenə qırmızıdır. Qırmızının yenə rəng kodu 2-dir. 3-cü dəyərimiz isə palıdı idi. Palıdı 1 idi. Yəni ki, 1 ədəd 0 yazırıq və bunu qıraxdan rəqəmlərə tökdükdə 220 ohmluq bir müqavimət qarşımıza çıxır. Demək ki, burada düzgün hesablamışıq. Və mən bir də dövrlərin üstüyün üstündən söçdüyüm bir müqavimətin hansınısa birini çıxarmaq istəyirəm və bilmədiyim bir müqaviməti hesablayaq birlikdə. Demək, ki, birinci rəng kodumuz yaşıldır. İkinci rəng kodumuz göydür, yəni mavi. Üçüncü rəng kodumuz isə qızılıdır. 4-cü rəng kodu olaraq da qızılını istifadə ediblər. Yəni ki, bu müqavimətin xəta payı 5%-dir. Ən çox işlənilən müqavimətlərdə 5%-dir. Siz o qədər də bu 5%-a, 10%-a takılmayın onsuz aya göndəriləcək bir raket hazırlamırıq. Bizə yaxın dəyərlər olsun yetər. Bu faiz nisbətində də bizə kifayət qədər yaxın dəyərlər çıxır onsuz. Demək, yaşılın rəng kodunda baxırıq, 5-dir. Ə mavi nin rəng kodu ə baxıram, 6-dır. Və qırmızının rəng kodu isə 2-dir. Yəni 2 dənə 0 yazıram. Demək ki, bu müqavimətim mənim 5600, yəni 5.6 qallıq bir müqavimətdir. E, Buradaki müqavimətim bayaq e, hesabladığım 5.6 qallıq müqavimətdir bunu e, gözümdən kənarlaşmayan bir yerə qoyuram. Bir azdan bunu multimetrla ölçüb görək düzmə hesabladıq və burada bəzi mən müqavimətə bənzər ə, bəzi komponentlə gətirdim ki, bunlar da bizim sarğılarımızdır. Sarğı bucür müqavimət kasasında ə, hazırlanır, yenə rəng kodlaşdırılır. Ə, rahatlıqla biz neçə ünofaratlıq bir ə, sarğı istifadə etmək istəyiriksə, bucür sadə bir kasada istifadə edirik. Ə, yəni ki, bu yaşıl kasada və biraz da qalın, bök kasalara inanmayın. Bunlar, yəni ə, sizi aldata bilər. Müqavimət kimi görsənib, dövrələrinizə bağlayarsınız, qısa dövrə kimi görsənib, ə, dövrənizi yandıra bilər. Yəni bunları seçməyi bacarın. Onsuz rəng kodundan məsələn görərsiniz ki, 1 kəlik bir, bir müqavimət kimi görsənir, amma multimetrdən ölçərsiniz ə görərsiniz ki, məsələn 0.1 0.2 ohmluq bir müqavimət dəyəri göstədir və bu cür belə böyük müqavimətlərim var. Bunu sizə kameraya yaxınlaşdırmaq istəyirəm. Üstünə yazılıb neçə vatlıq müqavimətdir? 5 vatlıq müqavimətdir. 4 k 700 yəni 4700 k-lıq bir müqavimətdir. Bunların fərqi digər müqavimətlərdən sadəcə vatının yuxarı olmasıdır. Yenə həmin ohmaj dəyəri də üstünə nə yazılıbsa olur. Bunlarda rəng kod olmur, bir başı olaraq yazılır. Və Burada 10 vatlıq, 2.2 ohmluq bir müqavimət görürük. Başqasına baxırıq. Yenə 2.2 ohmluq 5 vatlıq bir müqavimət görürük. 6 vatlıq 3.9 k yazılıb. Mən bunu 3.9 ohm kimi alqılıram. Bir multimetrlə buna da baxarıq. Görək bu k dəyəri həqiqətən minlikdimi, yoxsa sadəcə başqa bir dəyərmi təmsil eləyir. Buradan da yenə rəng kodlu böyük vatlı müqavimətlər görə bilərsiniz. Bəzən kiçik vatlı müqavimətlər bizim işimizi görməyə bilər. O zaman bu cür böyük vətlı müqavimətlərə ehtiyat duyuruq. Mən dərs seriyimizə təzə başlayarkən də demişdim, indi də deyirəm, ən ucuzundan olsa belə multimetr almağı tövsiyə edirəm. Çünki elektronikle maraqlanırsınızsa, ölçümlər sizə çox lazım olacaq. İstər direnç ölçümləri, yəni müqavimət ölçümləri, istər qısa dövrə bildirmək, istər diod ölçümü, istər voltaj ölçümü və yax da bazı testirlər də var, məndə yoxdur. Ə, i̇stili ölçümü o qədər də lazım olmur deyə ə, həmin ə, istili ölçümlü testirlərə də marağım yoxdur. Və diod ölçümlü ə, multimetr almanızı çox tövsiyə edirəm ki, burada həm diodu, həm LED-ləri, həm də ki tranzistoru ölçə bilirik. İndi isə burada müqavimətin üstündə E, multimetrimin üstündə müqavimət işarəsi görürəm, gördüyünüz kimi. Müqavimət işarəsi və 200-dən 20 M yazılıb. Yəni 20 Mq-a qədər, e, 200 ohm-dan 20 Mq-a qədər, e, 200 Mq-a qədər e, ölçümləri edə bilərik. Və bəzi multimetrlərində təzə alarkən xəta payları da istiliyə görə görünür, amma xəta payı bizə o qədər də böyük bir əhəmiyyət daşımır. Bayaq bunu 5. 6k ölçmüşdük. Səhv etmirəmsə, indi 5.6k-nı ölçmək üçün mən 20k-ya alıram, çünki 2k-lıq var və 20k 200k, 200k çox uzaqdı və 2k-da aşağı olduğu üçün 20k qədəməsində ölçəcəm. Gördüyünüz kimi 5.57 K göstərir və 5.57 dediyim kimi e, orada 3 dəyər ACD və o da bizim tolerans aralığımızdır. Gördüyünüz kimi. İndi sizə başqa tolerans aralığı da göstərdim. Məsələn, burada 10 k-lıq bir müqavimətim var. 10 k-lıq müqavimətdə e, biz 20 qaldı rahatlıqla ölçə bilərik. Tolerans aralıqlarına görə. Məsələn, iç müqavimətimizi ölçürük. 90 9.89. İkincinici ölçək. 10.29. Gördüyünüz kimi hər bir müqavimət ayrı-ayrılıqda tolerans dəyəri göstərtdi. Ona görə də üstünə tolerans aralığını yazırlar ki, yəni müqavimətimizi 10k alırsınızsa 100%lıq 10k çıxmayacaq. Və burada siz müqavimətimizə görə də ölçümləri edəcəksiniz. Gördüyünüz kimi 5.7 baxırıq 5.6-lıq bir müqavimətdir. Yəni bunun da tolerans aralıqları olur hər bir müqavimətdə. Yenə 2.2-liyi iki alaq ölçürük. 2.2 tam olaraq çıxdı. Mən bayaq mənə gərbə gələn o 3R9K-lığı ölçürəm, görək əslində neçə ohmacdır. 3.8 imiş. Demək ki, bu 3. 3R9 Yəni 3.9 ohmdur. və başqa bayaq mən buna 4.7k dedim. Amma əslində olan görək nədir? Percədə həqiqətən 4.7k-dır. Aha, həqiqətən 4.6k çıxdı ənə yəni, o ordakı aralıq da yenə deyirəm tolerans aralığıdır. Baxın. Bəyəxt ne fokus idi. 4.6k. Sadə müqavimətlərimiz bu qədər idi. İndi isə dəyişən müqavimətlərə baxaq. Yəni şərait hava şəraitindən, işıq şəraitindən dəyişən müqavimətlərə baxaq. İlk öncə potensiyometrdən başlaq. Potensiyometrdə sadə ə müqavimət kimidir, amma sadə müqavimətin əllə dəyişdirilə bilən formasıdır. Yəni prinsipcə eynidir. Yenə bunu ölçərkən ə, orta bizim ə, qolumuza bağlanan, yəni burdakı hərəkət edən qola bağlanan naqilin kontaktıdır. Hər iki qıraq isə bizim panel rezistorumuzdur, yəni ki, müqavimətimizdir. Yəni buradan biz ə, hər iki qırağı ölçərək bu müqavimətin, yəni bu potensiyometrin neçə k olduğunu görə bilərik. Gördüyünüz kimi 4.50-dir. Və bu iki tərəfli olduğu üçün iki tərəfə də ölçürəm. Bu da 4.53-dür. Əslində 5 qalıb 1 potensiyometridir. Demək ki, potensiyometrdə də ə, bu cür tolerans ə, aralığı var. İndi isə potensiyometrin ayarlı müqavimət olaraq necə işlətmək olur, bunu göstərim. Bir ucunu ortaya, bir ucunu isə hər istənilən bir kənara vura bilərsiniz. Və bu vurmanı yaşatdıqdan sonra potensiyometrin qolunu çeviririk. Gördüyünüz kimi bu ə, qolumuzdan ən uzaq olan müqavimətdir. Bu isə ə, ən yaxına gətiririk, 0 k göstərir. 0 yəni, ohm dəyəridir. Və bunu tərsinə də etdiyimiz zaman bayaqgının əksini göstərəcək. O zaman da bura e, yəni sağ tərəfə çevirdiyimiz zaman 0 ohm, sol tərəfə çevirdiyimiz zaman isə e, 4.5 k göstərəcək. Yenə fərqli potensiyometrlərdə də fərqli dəyərlər görəcəksiniz. E, çox potensiyometrin burasına yazılır neçə k olduğu. Ə, və bir də trimpot var. Trimpot da potensiyometrin sadəcə qolsuz formasıdır. Onları bir atver kalıb falan hərəkətə gətiririk və müqavimət dəyərini bucır artırıb azaldırıq. İlk öncə yenə bunun bir ortaq qənədi var, yəni qola bağlanan tərəf. Bir tərəfinə qolab vururuq və digər tərəflər arasında dəyişirik. Gördüyünüz kimi bir tərəfdə 16 k göstərtdi, bir tərəfdə isə 6 k göstərtdi. Yəni bu demək olar ki, yarı fırlanmış bir e, trempoddur. Mən də isə burada atvəbkan vasitəsi ilə bunu bir uca tərəf tamamilə fırlayıram. Bə indi yenə də hər iki tərəfdən ölçmədirəm. Gördüyünüz kimi bu tərəf Ə, çox aşağı göstətdi dəyə. Bu tərəf isə 20 k-dan yuxarı oldu. İndi 200 k qədəməsini alıram. Eee, gördüyünüz kimi 21 k-lıq bir ə, trimpoddur. Və digər tərəfidə demək olar ki, qısa dövrəyə, yəni 110, 115 oлмаz, təvəllə. Eee, gəlib burdan ana yəqin ki, getmir, 0 oxuma qədər tarpanmır. Eee, indi isə əksinə də çevirəndə bunun əksidir ə e, təyərinə görəcək. Bayaq bayaqdan 115 oğ alırdıq. İndi digər ayaqdan alırıq. Bura da yenə tam çevrilmir. 130 oğma qədər gəlir. 200 k rejimində də e, yenə görürük 21 k-lıq bir e, tempotdur. Bunun da üzərinə yenə yazılır 20.3, yəni 20 və 3 dənədə 0 ə olduqca zaman yenə 20 kallıq bir e, trimpot olur, amma tolerans dəyəri də olduğu üçün e, 21K görsənir. Və işıq şəraiti ilə e, müqavimətinin dəyişən bir müqavimət çeşidi göstədirəmsə, bu ledəri e, gedir. Bu e, məsələn sabah e, olduğu zaman işıqlar keçir, axşam olduğu zaman işıqlar yanır. Bu cür bir e, məntiqlə işləyən e, dövrə hazırlayarkən istifadə edə bilərsiniz. Bir çox işıq dövrələrində işıqla tərpeyləniş edən ə, dövrələrdə ə, bu cür lederlər istifadə olunur. Bu lederimizin də hər iki ayağına oğmaj qadamında qoyuruq. Gördüyünüz kimi bu dəqiqə 1.80 k dəyərini göstərir. Demə bu cür balaca bir işıqla ə, yaxınlaşdıracam və görək necə dəyişir bunun müqaməti. Şığa tərəf yaxınlaşdırdıqda gördüyünüz kimi ohmajımız düşür. Hətta tamamilə yaxınlaşdırıram. Ohmajımız əməlli başdı düşür. Gördüyünüz kimi 200 ohm-a qədər hətta bu gün işıq olsa daha güclü işıq verə bilər və o zaman daha çox düşər. İndi isə əlimlə qapayıram. Gördüyünüz kimi müqavimət dəyəri ə, həmin an çox yüksəlir. Artıq 20k-ya yaxın oldu. Gördüyünüz kimi tamamilə bağlayım. İta 20k-dan da dəyərsən yuxarı çıxdı. Artıq 32k-ya yüksəldi hətta. Ə, mənim əlimindən də bir az işıq keçir. Ə, siz tamamilə bağlaya bilsəz, bəlkə 50k-ya falan da yüksələ bilər. Və bu cür e, zener diyota bənzər bilmirəm içinizdə zener diyot bilən varma? E, bilən yoxdursa da diyotlar dərsinə keçəcəm bunu. Zener diyota bənzər bir cür bir e, nəticəmiz var. E, bu cür içli bu müqamətimiz istiliklə dəyişir. E, istiliklə artan müqəmmətlər PTC olaraq getməlidir və istiliklə azalanlar isə neticə olaraq getməlidir ə indi müqavimətin hər iki ayağına ə, təmas etdirirəm. Gördüyünüz kimi müqavimət dəyərini görürsünüz. Və bunu əlimlə bir istilik verirəm. Gördüyünüz kimi əlimlə istilik verdiyimdə müqavimətdə bir az düşüş yaşandı. Buraxdığım an bir az soyuma gedir və müqavimət dəyərimiz yüksəlir. Hətta bunu başqa bir istilik qaynağından ə, yoxlayaq. Yaxına bu nəticə ilə video hazırlamışdım. E, və demək olar ki, yaxına da ilə bu dövrəmizi hazırlamışdım. E, i̇stiliklə lehim sökmə devrəsim. Gördüyünüz kimi istiliyimizi veririk. Ə e, oxmaj dəyərimiz tamamilə aşağı düşür. Artıq əlim yanır, ona görə çox da göstərə bilməyəcəm amma Həddsiz çox aşağı düşə bilər. Yəni 100 ohm-lara falan qədər gələb çıxa bilər bir neçə k-dan. Gördüyünüz kimi soyuyur və hətta bizim aşağı hissə də qızmışdı, ona görə bir az keç soyuyur. Gördüyünüz kimi yuxarı qaldırdığımızdan soyuma sürətlənir və yavaş-yavaş müqavimətimiz öz ohmaj dəyərini alacaq. 100 kəyə yaxın bir ohmac dəyər alacaq. Hətta netecici PTC dedim, əsl e, netecici gördünüz kimi üzərində də netecici yazıb, bucür sizə qarşınıza çıxacaq. Bayaq ki daha kiçik dövrələrdə istifadə olunur və o e, netecicilərimiz daha həssasdır. Gördüyünüz kimi bir aşağı bir ohmaclı netecicimizdir. E, 100 k-lıq bir nəticədir soyuq anda mən bu nəticəmi isidirəm və gördüyünüz kimi bayaqki kimi aşağı düşməyə başlayır isitdikcə yavaş-yavaş soyuduqca da yuxarı qalxacaq nəticələrimiz də məsələn bir dövrəmizə təmas elətdirə bilərsiniz həmin dövrə qızdıqdan sonra fan dövrəsi işə düşər və həmin dövrəni soyutmağa can atar Am yəni, bu cür mantiqla işləyən dövrlərdə də neteci PTC işlədilir. Bu netecələrimiz əsasən güc qaynaqlarının girişində istifadə olunur, aşağı oğmaçlıdır. Və dövrəmiz 3 yüksək, amper güc çəkərkən netecəmiz qızır və dövrəmizdən əlaqəni kəsir. Və qızarkən də hətta dövrəni dövrəni də biraz daha yavaş güclə işlədir. Görürsə əgər Yavaş güclə işlətmək də kifayət etmir. Artıq özü yanır və bayaqda partlayır. Siz bunu VDR ilə qarşıqsalmayın, çünki bir də VDR-imiz var. Bu da bizim varistörmüzdür. Varistör e, haralarda işlənilir? Dövrənin girəcəyinə paralel olaraq qoşulur və paralel olaraq çox yüksək e, müqavimətli bir e, müqavimət çeştimizdir. Bunu çox yuxarı alın. Ə, başqa bir VDR-i ötüstüm, yenə də dəyər göstətmədi. İndi deyirəm ki, ə, 200 meqohmla yəqin ki dəyər yuxarıdır ki, dəyər göstətmir. Hətta başqa bir VDR ilə təkrar yoxlayaq. ən yuxarı ohmaj dəyərindən gördüyünüz kimi dəyər göstətməli heç biri yəqin ki hər biri işlətdi sadəcə 200 meqadan yuxarı dəyərdir deyə yəqin ki göstərmir. Və VDRm isə bu mantiqla işləyir. Məsələn, bu VDR-in üstünə 431 K yazılıb. Yəni 400 ə, səhv etmirəm, 31 voltdan ə, yox, 400 voltdan yuxarı olsa, əgər bu VDR-imiz qısa dövrə edəcəy özünü və partlayacaq. Ə, və bu partlama əsnasında da bunun VDR-dən qabaq sığorta işlədilər və o sığortanı üç sait amper çəkdirib partlanmasına nə dərən olur və həmin dövrəmizə artıq güc girişi tamamilə dayanır və vedrelərimiz digər müqavimətlərimizə əks olaraq paralel qoşulur ki, e, voltaj yüksəlməsi anında paralel qoşulub e, özünü qısa devrə edə bilsin. Gördüyünüz kimi breadboardumun üzərinə, breadboardda keçən videoda başa salmışdım, nə şeyədir. Breadboardumuzun üzərinə bir LED taxdım və pul LED-imizə e, voltaj verəcəm. Qara kabelimizlə e, mən mənfi qütbə verəcəm, qırmızı kabelimizlə müsbət qütbə verəcəm. və Dövrəmizi də işə salaq. E, bu dəqiqə 1.5 volt artıq verdik. Dediyimizdə az da olsa bir paralaxlıq meydana gəldi. Baş bunu sizə necə göstərəm? Multimetrə qoşum. Dövrəmə gücü verdim. Gördüyünüz kimi 1.7 volt. Voltajımı qaldırıram, qaldırıram. Artıq ə 10 volt güc verirəm. Tam yüksəldim. 10.38 volta qədər güc qaynağımız voltaj verdi. Amma LEDimiz hələ də sağlam bir şəkildə yanır. Yəni ki, müqavimətimiz onun üçündür ki, bu cür LED-lər olsun və ya da ki, başqa dövrələr olsun. Onlara yüksək voltaj verəndə həmin dövrəmizə zərər verməsin. Ən uzağı müqavimətimiz qızıb müqavimətimiz özü yana bilər. Əgər ohmmaji və vatı ohmmaji az olub, vatı da çox olsa, LED-i yandıra bilər. Tam əmə özünün ohmmaji və ohmmaji çoxdursa və vatı da azdırsa, bu zaman müqavimətimiz yanar da. Bu LED-imizə bir ziyan gəlməz. Əslində 12 volta falan görə 470 mikrofarad istifadə etməli idim amma 200 20 mikrofaradla da bunu yoxladıq, gördük. Dostlar, açıqlama qismına iki link qoyacam və bu linklər ə, vasitəsilə siz Android üçün müqavimət hesablama proqramı və ə, işlətdiyiniz LED-ə görə və giriş voltajınıza görə müqavimət hesablama proqramı ə, yerləşdirəcəm, oradan girib baxa bilərsiniz. Normalda ə, Yəni görürsüz, 8-9 volt verirəm, LED-imizdə heç bir problem yoxdur. Amma normalda 3 voltdan və ya 4 voltdan yuxarı olsa görə LED-imiz normal işləmə voltajı 3 volt, 2.7 volt falan. Amma daha yüksə voltaj verirəm, 5 volt, 6 volt verirəmsə artıq LED tam parlaqlığı ilə yanılıb və e, məhv olacaq, LED-imiz xarab olacaq. İndi mən LED ilə falan qoşmaq istəyirəm bu dövrəni. LED ilə qoşdum dövrəni. 12 voltda veriram tam güc. Gördüyünüz kimi əlimə çəkdiyim an LEDimiz parlaq yanır, əlimimlə tutduğum an LEDimiz çox zəif yanır. Yəni işıq nə qədər çox gəlsə, o qədər ohm aşağı düşür və LEDimizə o qədər də çox axın gedir potensiyometrindən yoxlamaq istəyirəm. Amma potensiyometrimin ayaqları biraz lehimli olduğu üçün breadboardumuza girməyəcək və başqa mən nəticəmizlə yoxlayım. Şıqları söndürdüm ki, siz daha rahat görərsiz. Nəticə ilə yoxlayacam. İndi dövrəmişə salıram, nəticəm qızdırıram. Birazdan nəticəmiz aşağı ohmaja keçəcək və LED-imiz daha parlaq yanacaq. Gördüyünüz kimi LED-imiz bir az daha parlaq yanır. Çünki ohmaj dəyəri aşağı düşdü. İndi biraz əlimlə falan soyuduram. Gördüyünüz kimi tamamilə zəiflədi və bir azdan heç bilinməyəcək fərqli müqavimətlərlə də ledimizi yoxladıq. Yəni ledimiz ha hə, axını ə, qarşı gəlir, axının çox keçməsinə mane olur. Həm də ki ə, mən bayaq deyəsən led dedim, müqavimətimiz həm axının qarşısını alır, həm də voltajı aşağı salır. Və voltajı aşağı salır deyərkən bu cür nəzərdə tuturam. Məsələn, fotonziometr mə 10 baxın 10 64 tip 1 volt verirəm ə, və potensiyometrin potunu çevirirəm və heç bir voltajda dəyişkənlik yoxdur çünki heç bir cüz çəkilmir yəni voltajımız axına çevrilib də ə, işlədicimizi tam güclə yandırmağa çalışacaq yəni ə, birbaşa siz potensiyometrlə falan voltajımızı aşağı yuxarı edə bilmərsiniz sadəcə amma tranzistor və yax da ki mosfetlər sayəsində bucür podlarla e, voltajımızı aşağı yuxarı edə bilərsiniz. Bu qədər videomuz çeşidlərini və arada eşlədiklərini öyrəndik, hesablanmağı öyrəndik, multimetr ilə ölçməyi öyrəndik e, və videomuz bu qədər idi. E, uzun bir video oldu, amma məncə dəyildi. E, bir çox e, ölçümlər etdik, bir çox deneylər etdik gələn videoda yəqin ki diodlar haqqında çəkəcəm çünki təməl komponentlərdən biri də diodlardır. Diodların da yenə çeşidliyinə, e, fərqliyinə dəyənəcəm. Sağ olun, salamat qalan, dəstək olmağı unutmayın, yorumları da aktiv iştirak edin və videomuzu bir zəhmət, bir saniyənizi ayırıb like etməyi unutmayın. Kanalda hələ abunə değilsinizsə, abunə olsa çox sevindirilmiş olarsınız məni. Sağ olun, sağlamat qalın özünüzə. Yaxşı baxın. Gələcək videolarda görüşəndik.